Yeni kuruşkamda kofemi hazırladım. Bu biraz balatadı. O birisi kupa həddindən artıq çoxuydu. Bir saat oturdum, qutarmaq bilmirdi. Bu arada salam, necəsiz dostlar? İnşallah yaxşısınız. Biz de şükür yaxşıyıq. Açmışam ama salamlaşmaq yadımdan çıxıb. Güllərimə baxın. Güllər hamısı açıb. Ama bircə dənəsi dirəni basmayıbdı. Güzel görsənir. Bu vazamada hansı gülü koyuram deyirəm, bu daha çox yaraşdı. Bu daha çox yaraşdı. Həqiqətən də yaraşmayan çiçək, yaraşmayan gül yoxdur bunun içində. Bu açmayıb. Bu da açsa burada böyle polnu dolacaq. Çox qəşəng. İlk vaxt gördüm 7 dənəsi gözümə az gəldi. Dedim azdır. Yox, indi baxıram ki tam mənim vazamın razmerinədir 7 dənəsi. Kofemi içdim. Hazırlaşdım, çıxdım evden. Həm gəzmək üçün, biraz uzaq məsafə gəlmək üçün gedəcəm bazara, peşkom da gələcəm. Yəni o bizim öz bura yaxını yox. Elə hara ki idman eləməyə gedirəm, ora. Gedəcəm. Bilmirəm. Girərəm orada idman eləyərəm, eləmərəm. İnanmıram, tək darıxdırıcı var. Bazarı fırlanın, görün nə var, nə yox. Bəlkə ucuz olsa biraz da çiyələy alaram, biraz da pişirərəm. Görün də gedək görək. Bir de brokolis. Qoy videoda deyim, bəlkə unutsam. Girib baxaram, amma unudanda da tamamilə unuduram. Neçə vaxtı kalsiklorid almalıyam üzümü piling eləməyə. Aptekə hər çıxdıqsa deyirəm, aptekə girməliyəm. Yaddan çıxır. İndi də həm brokolis alacağım, həm də kalsiklorid. Onlarda kalsiklorid dediğim kimi üzümə piling eləyirəm. Brokolisi da çox adam yazıb bu ləhçəyə görə. Hər dediyi bizə, öz bildiklərimi, sizin dediklərinizi. Düzdür, maska falan hala eləməmişəm. Bilmirəm, maskalar kömək eləyər ya yox. Neyse, her şey sürtdüm. Elə qorxduğum başıma geldi. Ləkə qaldı. İlk vaxtda qabığı təzə soyulanda çox az qızartıydı, belə soğuğun. Dedim, o qızartı da gedəcək, fiso da. Yəni, iz qalmaz. Amma yox, maalesef görürəm ki, keçəsi iz deyil. Hamı da boroplusu yazıb ki, lazer yanığı, izi, bunları da aparır boroplus. İndi bilmem, boroplusu aptekdən soruşum. Olar, olmaz, bilmirəm ya. Kosmetika mağazinlərində olar. Nəsə axtararam, yadımdan çıxmaz inşallah. Ondan sürtüm görüm. Necə kömək eləyəcək mənə. Dünənləri o dəhşətli yağış. Həddindən artıq güclü. Yəni dayanmadan bir 3-4 saat yəni leysan getdi. Şəhəri demək olar su basmışdı. Bizim kimi də belə biraz aşağıda olan yerlər var ki. Ama o maşına gəlir, biraz belə yerə qalxır. Oradan da çox yuxarıların suyu gəlir, dolur ora. Yəni o qədər güclü gəlirdi ki, gücü çatıb torpağımı çəkmirdi. O kanalizasiya turbalarımı gücü çatmırdı ki, oradan geçsin. Neyse ki, maşın batmışdı. Bizim de bu tərəfdə qarıq, ora yolu. Vikacını görür, o videosunu çekmişdi. Onu gördüm, dəhşət bir maşın batıb, tamamilə batmışdı. Bir dana başı balaca kırışası görsənirdi, tamamilə suya batmışdı. Bir neçə nəfər də iplə o maşını istəyirdilər, dartsınlar, hamı da bura kimi suyun içində. Ha, dartırdılar, tərpədə bilmirdilər. Yəni orada ağılla, məntiqlə görür ki, ora o boyda yağış su batıb. Nə ağılla girir o suya ki, keçsin. Yani onun bu tərəflərdən də yol var da, yani en azından evinə gələ bilərdi. Neyse, batıb qalmışdı. İndi həyətdən gəlirəm, həyətə dediğim kimi bütün məhlənin torpağını, palçığını yuyub gətirib bizim həyətlərə tökübdü. İndi duvardık yazıq. Yəqin ki bir neçə gün o həyətin palçığını təmizləyəcək, süpürəcək torpağını. Neyse. Çox danışdım, gedim,
Buralarda bizim bu tərəfdən ayrı bir astanovka çıxır. Aralarına yaxın yoldur. Belə həm həyat evi, həm belə bina. Hər şeyin bir qarışacağı olan bir yollardır. Qalmaqarışıq. Gəldim evə çıxdım. Təncə nəfəs, öldüm istidən. Zibil dağıtmışam burada vedrə. Durub çəpəki salıb qoyacam elə. Biraz bazarlıq elədim. Üncü müvali meyve demək olar aldım. Biraz belə çiyələk. Əslən fikrim var idi ki, mürəbbəli yalım ama yeməmişdi. Dünən daha ucuz olmuş. Yəni bazarı hər gün səhərdən axşam bir yerə gəzirsən ki, ucuz tutasan. Ay, ucuz alasan. Hər gün qiymət dəyişir. Böyünlə ucuz səhərsi gün baxa. O birisi gün ucuz belə dəyişir. Biraz cilas aldım. Burada da banandan şəhdal aldım. Çox almadım. Çünki özümüz uşaqlar yoxdur. Bir de xiyar aldım. Pomidor demək olar ki, normalde həmişə pomidorumuz tez qutarardı. Xiyar elə də yox. İndi bu aralar ancaq atlanma elədiyim üçün xiyar tez qutar, pomidor qalır. O günləri zeytin almışdım. Çox xoşuma gəlmişdi. Biraz yeni aldım. Bu da Türkiyəndi, bu da Türkiyəndi. Bir de Qretiyan, yəni Yunanistanı. Onun oranın da malı var, buranın da. Bundan aldım, bir dənə de belə bir şey aldım. İki dəfə görüm bu necədir. Bu konservalarda safsin belə təmiz başqa dadı olur. Yəni o qədər turşulaşdırırlar ki, dadı başqa cür olur. Ona görə bunlar biraz orijinal dadını verir. Mən də istəyirəm, alam. Açam, görüşürüm. Necədir? Əsas məsələ nə aldım? Kalsi xloridimi aldım. Kalsi xloridi neyləyirəm? Pling eləyirəm. İstəyənlər videoları var. Baxa bilərlər. Pling videosu. Çox yaxşı üzümü təmizdir. Neçə vaxt qurtarmışdı deyə eləyə bilmirdim. Bunu eləyib sonra da üstündən bu Bora Plus'u vuracağım. Bora Plus çox adamda yazmışdı ki, yanığa, üzümü yanığa Bora Plus vurum. Sadəcə hər deyiləni də almaq olmur, hər deyiləni də vurmaq olmur. Yəni hələ çox-çox bir şeyləri qatdım, qarışdırdım, sürtdüm hər deyiləndən. Yəni bu Bora Plus da almaq qalmışdı. Həm çox yadımdan çıxırdı, həm də gözlədim, dedim bəlkə bu birisilərin köməyə dəyər. Amma indi axırda yenə o gün yenə bir nəfər yazmışdı, bir də o gün yadıma yenə düşdü. Dedim bu dəfə də alım da bu Bora Plus almaq görək nə olacaq. Amma aptekdəki qız dedi, yumuşaldacaq, nə belə də dərvi, nətə deyirlər axı, nə qoruyur, yaxşı edir, amma yəni deyir, inanmıram ki, bu ləkəni aparar. Ləkə tədricən deyir, keçər, amma indi də deyir, günəş var, günəş qoruyucu da vururam hərdən, cüdə hərdən yadımdan çıxır. Qız da dedi, günəş qoruyucu vur, çalış, hər çıxan evdən. Dedi, bunda belə də. Krem kimi, baxım kremi kimi, yumuşaqsın deyə vur. İndi nağdı bir təmsi vururum, tez. O da yağlıdır. Bunlardan çox əvvəllərdən biz istifadə edirdik. Normal krem kimi istifadə edirdik. Azərbaycanda yadımdadır. Hə, belə. Nəsə, karıqqası da nəyə şey deyilib, belə. Bir də belə şişlər aldım. Bu şişlərdə maqnit semekalar da, bilmirəm, normal maqnitlərdə də var ya yox. Maqnit semeka, yəni böyük maqnit demək. Yəni, içində hər bir şey olar. Bundan dönən Gülşən dedi, mən o gün görmüşdüm, aksiya ilə qoymuşdular 700-699-a. Bunu bizdə də var, Orxan normalda balacalarını istifadə edir, çünki bizdə manqal balacadır. Mən də nə vaxt idi, bir dənə böyüklərdən almışam, üç dənəsini belə ucu taxtalı böyükdürlər. Orxanın da o manqalına gerəkmək istifadə eləmədi. Dedi, bunlar nədir? Yetərdir. Düzdür, bunlar da ona baxmış biraz iridirlər, öz indi istifadə elədiklərlə. Amma böyüyün məncə ziyanı yoxdur. Balaca böyük manqala getməz, amma böyük balaca manqala yerləşər. Biraz ucundan boşluqlar çox qoysaq, normal olar. Çünki indi istifadə elədiyimizdə o yuyanda kraskaları yavaş-yavaş gedir, içindən belə metaldan rəngi çıxır. Bu da neçiyə, dediyim kimi, 699-a yenmişdi. Çox da yaxşı firmasıdır, hamı bilir də, hər şey yaxşıdır. Bu şişlər də, bu, hə,
Dünən Gülşən dedi ki 699'a alırdım. Nakleyka vurdular hələ cüyə nakleyka mı? Nəsə nakleyka da mənə istəmədi. Bir dənə belə özlərinin ştrix koduydu. Vurdu. 300 rublə gəldi. 299'a aldım. Ben Gülşən deyilir 299 almışdı deyilir. Mən deyilir. Dedim alın da. Yani bu sürsət qaçmaz. Onsuz əvvəl axı şiş lazım olur. Alınırıq. Bunun eninə baxın hələ. Lülə çabab eləmək olar bunda. Qoç Orxan deyə bu nədir? Bu da o dolu deyil. Məncə bu lülə çababa yaxşı gelir. Bu normal tikələr ona girməz ya bəlkə də. Amma çox belə bəhçi keyfiyyətlidir. Ustlarında da rezinləri var. Dursun. Belə. Yedim çox ləzzətlidir. İçində yağ, ədviyalar. Ədviyadan ən çox çəhli otun dadı gəlir. Bu da kırmızı biberdir. Yəqin ki belə. Ləzzətlidir. Bazarlığımı yerləşdirdim. Özümə çoxdan edirəm bundan istəyirdi. Yemirdim. Çox dedim arada Orxan olmayanda özümü hazırlayaram. Yeyərəm. Belə indi hazırladım. Əvvəldə biraz bir iki zeytun yedim. Xeyirli vitamin. Sonra bunu yiyəcəm. Sonra üstündə biraz da meyvə yiyərəm vitamin. Bu da araya qarışar. Özdə iki paçka. Bir paçkası çox balazadır. Həddindən artıq azdır. Heç belə nə bilim, 2 mil qatırsan qutarır. Amma lap böyüklərdən deyil də belə balacaları 2 paçka normal. Mən günorta bazardan gələndə yemək yemişəm, içmişəm, neçə saat oturmuşam. Telefonla danışmışam görüntülü. İndi gedirdim o pilingi üzümə eləməyə. Dedim sizə də məsləhət görmüşdüm ki, köhnə videolarıma baxın. Ən yaxşısı biraz tapmaq da çətin olur, çox köhnə videoları. Əslində variant var. Videomun adını gərək yazasız da, məsələn, piling, üz pilingi, məsələn, yenə lamiyan günlüyü də qabağında yazasız ki, imini mənim kanalımdakı video çıxar. Nə isə sizə də çətin olur, bəzən link istəyirsiniz. Dedim gedək bir yerdə yenə bir dəhə də göstərim. Təzə yeni gələnlər üçün üzümə maska, həmişə soruşursunuz üzümə neyirəm, maska eləyirəm, neyirəm, yəni nələr eləyirəm. Həqiqətən də heç eləmirəm, üzüm də elə göründüyü kimi də pürüzsüz deyil. Bu da bir bak ki, gözümün cığı oldu bu axır vaxtlar. Bu dediyi indi eləyəcəyim pilingi də, yəni heç onu da tez-tez eləmirəm, çox gec-gec eləyirəm. Yəni elə olur ki, ayda bir dəfə olur ya yox. Amma çox yaxşı, ən sevdiyim də budur da, yəni çox xoşuma gəlibdir bu. Belə. Bir də üst təmizləyicilərlə üzümü təmizləyirəm. O da ki, yəni həmişə yox, həmişə deyə bilmərəm ki, mən üzümü üst təmizləyici gellərlə, belə də skraplarla təmizləyirəm. Yox, onu da etki. Normal, adi, sabındır, duş gelidir və ikisidir. Üzümü sürtürəm, tərtəmiz, iş yox, heç nə ehtiyac olmur. Hava yenə qaraldı, külək. Və toçuna indi yağış yağacaq. Onu da deyim. Ən sıxıcı havadır. Baxın, bir anlığına külək. Yağış gətirib torpağı görürsünüz. Nətər torpaq, palçıq, hamısı asfalta. Həmən indi külək də abratına apar. Öz yerinə yurdu. Pəncərəmi örtüm, evə dolmasın toz. Otağında açmışdım. Oranda örtüm. Boşaqlan qapısı. Belə yığışdırmışam elə. Neçə gündür qapı saxlayıram. Heç girmirəm. Gəldim. Buna bir düzəliş verim kamerama. Başlayaq. Bizə lazım olan pambıq diskini saymasaq. 2 dənə ərzaq deyim, məhsul deyim. Saysaq da 3 dənə ilə. Kalsi xlorid, sabun. Baxın, bu mənə uşaq sabunudur özdə. Deski sabun. Elə bunu istifadə edirəm. Tək piling eləmək üçün. Elə burada sabun qalın var. Onun da içində saxlayıram. Deski uşaq sabunu və kalsi xlorid. Bu ikisinin birləşməsi möhtəşəm olur. Neyin edik? Bir ampul götürürük. Amma bu heyf ki, bəlkə də var idi, amma yoxdur deyəsən.
10 mg'lıqdır. Məsələn, bu 5 mg olsa, mənə çox yaxşı bəhs eləyər. Bu 10 ml çoxdur, məsələn. Ya, bol havoluna istifadə edirəm də, yəni o dibində də qalanı atıram məcbur. Çünki hər gün olmaz şey deyil, deyəm ki, hə, yarısında saxlayım, sənin üçün eləyim. Yəni, mən onu da bir həftə saxlamaq, bir həftə olab belə saxlamağın yeri yoxdur. Nəyəsə, pambığımızı istadırıq bundan və tökdüm yerə. Birinci üzümü bundan silirəm. Və bu sabına həmən bu diski sürtürük. Bu dərman da, yəni bu normal su olsaydı çöplənərdi, amma bu sabunla bu birləşəndə olur belə dənər-dənər. Elə bir pilinq eləyəndə ki, necə o skraplan içində dənər-dənər bir şeylər olur. Bu da elə bir şey olur. Və belə sürtürük üzümüzə. Burun üstlərin qara toçqalarıdır falan. Bunları yaxşı təmizləyir. Yəni, üzümü təmizləməyin oyuna, üzümü elə bir ağardır. İndi belə sabun var, üzüm də ağardı, görsən. Amma yəni ağarır. Bunu görürsün, kömək eləyər buna. İndi üzümüzü yenə əlimizə elə tez eləyək ki, belə üzümüz belə qurumasın da. İndi hələ ki, nəmliyi şey var, sıq qurusa, yaxşı şey olmur. Belə yerimi adamın əlin altında. İndi üzümü yuyum. Normal ılıq su ilə yuyuram. Birinci də görsüz fərq var. İndi ikinci təkrar, eyni qaydada təkrarlayırıq. Eyni diskinə də eləmək olar, amma mən fərqli bir dənə də başqa disk götürürəm. Bilirsiniz, birinci üzdə belə azacıq da olsa o gözənəkləri deyim ki, belə açır. İkinci partiya daha da dərinə hopur. Daha da yaxşı keyfiyyətdə təmizləyir. Ona görə də 2 dəfə. Şöyə bütün ampulamı boşaltdım. Mənim üzüm elə də siz gördüyünüz kimi pürüzsüz, belə ləkəsiz, nə bilim, ağappaq şişəkmi üz deyil. Kameralarda yəni, maşallah, yaxşıdır, şükür, yəni, qaçdığını, nəsələ, belə o qədər gözəl aydın çəkir ki, mənim üzüm bəlkə də sizə elə tərtəmiz gələ bilər, amma mənim məsələsi özümün içərdən doğma, belə azlanıb, buralarımda çillərim var. Baxın, görsünüz, biraz var çillərim. Yenə eyni qaydada təkrarlayaq. Sabuna sürtürəm. Burasını biraz hızlandıraq. Tez-tez izləyək. Şu, bu qədər. Sən ağardım. Görürsünüz. Bir dənə bu amma qalıb. Siz də belə çoxdur. Həddindən artıq hələ-hələ həssas yerlər olan, yəni ümumiyyətlə kimisə dərsin hər tərəfi çox həssasdırsa, yəni çox da belə dərindən sürtməyəndə, görürsünüz, biraz azışdırır ya belə dərinizə aparır. Biraz az sürtün, incə sürtün, nə bilim belə.
İndi əslində istəyən nəmləndirici krem üstündən vura bilər. Çox belə quru hissini sevmirlərsə, amma mən həmişə maskada, kremdə, oy, belə pilinqdə üz təmizləyəndə belə üzüm dartınır. Ondan sonra quruluq hissi olur və belə mənə fresh gəlir, belə təmiz gəlir. Onca heç vaxt xoşlamıram kremlə vurub belə kremlə yağlandırmağı, amma bu dəfə bu sırf bura üzümün də heç bir yerinə vurub heyf eləmək istəmirəm nəsə. Bir dənə bu bora qoyulsun, bir dənə bura vuracağam ki, bura nəm qalsın. Belə laklarım da silinib. Bu lak əslində alırdım, yaxşı idi. Gözdəydi, suroqlar keç pişnədi. Tez silinir. Elə bir cürə silinir. Elə də çox sərin aşağı çıxıram ki, belə təmizlik eləyirəm, nə edirəm? Yox. Şah bu burada yumuşaq qalsın. Biraz da bura olurum. Burnumun kənarına nəsə bu axır vaxtlar qızartı kimi düşübdü. Və belə krem oldum arada. Qızardı burnum. Ondan da sonra üstündə qaldı. Heç getmədi. Belə. Şo, bu qədər. Maraqlı olanlar üçün əziyyətə vermədim. Vlogun içində çəkdim. İnşallah da siz də sevərək, bəyənərək eləyəcəyiniz bir maska deyimmi, pilik deyimmi, təmizləyici bir şey olar. Bugün bir fərqli yeniyim. Burada sonlandırım vlogumu. Burada da yığışdırım. Sabunumu yuyacam. Yuyacam. Bir də lazım olanda bir də çıxarım. Yenə istifadə eləyəcəm. Bu qalanların da ampul da boşaldı. Atıram. Nəysə, belə, məndən bugünlük bu qədər olsun. İnşallah sevirək və bəyənir izləyiniz bir vlog olar. Sağ olun, hələlik səhər.